Ölkəmizin vəziyyəti necədirsə, təhsilimin də vəziyyəti təxminən elədir. 3 min manata yaxın mən əməyə qalırdım. İmtihan sistemi şəxsən mənim ürəyimcə deyil. Misir Mərdanov heç kəsdən rüşvət almayıb. 5 aya, 6 aya əzbərləməklə qazanılan şeyə bilik demək olarmı? Misir Mərdanov, özünüzü necə istəyir? Təşəkkür edirəm, çox sağ olun. Təhsilimizin mövcud vəziyyətini necə qiymətləndirirsiniz və nələrin dəyişməyini istərdiniz? Ölkəmizin vəziyyəti necədirsə, təhsilimin də vəziyyəti təxminən elədir. Təhsilimizin mövcud vəziyyətini tövlükdə müsbət dəyərləndirirəm. Çox məsələlərə əl gəzdirmək olar təhsildə. Məsələn, mənim düşüncəmə görə daha çox dərsliklərə fikir verilməlidir. Dərsliklər müəlliflər tərəfindən oxunaqlı yazılmalıdır. Xüsusən, tarix dərsliklərinə ciddi fikir verilməlidir. Ən ciddi məsələlərdən biri bundan ibarətdir. Sonra məktəblərdə şagird sıxlığı ilə bağlı valideynlərin söz söhbətini mən də işitmişəm. Yaxşı olar ki, bu məsələlər xüsusi nəzərə alınsın və gələcək proqramlar tərtib olunarkən belə məktəblərin yanında gəl imkan varsa yeni kurslar tikilsin. Mənə belə gəlir ki, uşaqlar daha yaxşı olar ki, öz yaşadıqları yerə yaxın məktəbdə. Yəni, həm bu şəhərdə olan sıxlığın azalmasını gətirib çıxarda bilər, həm valideynlər narahat olmazlar. O başqa məsələ ki, bütün məktəblərin səviyyəsi eyni ola bilməz və deyil də. Əgər bir valideyn istəyirsə ki, uşağı deyək ki, daha nüfuzlu məktəbdə oxusun, onda buyursun, geçsin oxusun. Yəni, bu hallara fikir verilsə daha yaxşı olar. Misir müəllim, kölgə təhsilindən necə qurtula bilərik? Yəni, şagirdin məktəbdə yox, repetitor yanında dərsi qavramasını necə qiymətləndirirsiniz? Pis. Mən həmişə bu məsələyə mənfi yanaşmışam. Bugün də mənfi yanaşıram. Orta təhsilin ən çox inkişaf etdiyi ölkələrdə də repetitorluq var. Ancaq bizdə bu şey çox geniş yayılıb. Yəni, elə bil bizdə ikili bir təhsil sistemi yaranıbdır. Və əlbəttə, mən bundan çox narahatam və narazıyam. Qəti belə olmamalıdır. Mənə belə gəlir ki, bunun əsas səbəblərindən biri də bütün mərhələlərdə imtihan sisteminin təkmilləşməyə ehtiyacı olması ilə bağlıdır. Yəni, bugünkü və 30 illər davam edən imtihan sistemi bizim təhsilimizə istədiyimizi vermədi. İndi, məsələn, belə arqumentlər gətirirlər ki, burada hər şey aydındır, kim bilir, o keçir. Nəyi bilir? Əsas sual odur. 5 aya, 6 aya əzbərləməklə qazanılan şeyə bilik demək olarmı? Ona görə də eyni zamanda mən köhnə sistem haqqında mənfi danışanlara da elə fürsətdən istifadə edib deyə bilərəm. Gəlsinlər, onlar da söhbət elə görək, onun bəyəm hamısımı negativ yoldan ali məktəbə qəbul olubdur. Mən o sistemdə işləmişəm o dövrdə. Kimin biliyi, bacarığı var isə ilk növbədə qəbul olunurdu. Başqa ki, söhbət də ola bilmədi. Ona görə də hər halda mənə belə gəlir ki, insanın fəaliyyətinə, o 11 illik gəncin fəaliyyətinə bir gündə 3 saat imtiham götürməklə qiymət vermək düzgün məsələ deyil. Yəni, burada mən həmişə demişəm, orta təhsil illərində aldığı nəticələr hansısa yolla nəzərə alınmalıdır. Nəsə, ali məktəblərin özündə də, məsələn, indi bizə də burada imtiham verənlər var, magistrlar, o imtiham sistemi şəxsən mənim ürəyimcə deyil. Bu təkmilləşməyə böyük ehtiyacı var. Və bu sahədə müsbət təcrübəsi olan ölkələrin praktikasını öyrənmək və onu bizim ölkəmizə gətirmək daha yaxşı olardı. Misir Mərdanov rüşvət alıb? Misir Mərdanov heç kəsdən bütün fəaliyyət dövründə rüşvət almayıb. Harada işləmişəm ki, çalışmışam ki, düzgün işləyəm, vətənimə, millətimə, xalqıma xidmət eləyəm. Eləmişəm də və onun nəticəsini də bugün mən görürəm. Hara gedirəmsə, mənə yol verirlər. Hara gedirəmsə mənə hörmətlə yanaşırlar. Həmin devirdə məndən çoxlu yazanlar da olubdur, yazdıranlar da olubdur. O devirdə böyük vəzifə tutan adamlar var idi ki, hesab edirlər ki, niyə Misir Mərdanov gələndə ham ayağa durur, ancaq bizə salam vermirlər. Nazir Misir Mərdanovun aylıq gəliri nə qədər olub? O zaman mı? Bəli. Hər halda mən nazir işləyəndə dövlətin siyasi vəzifəsində işləyirdim. Son vaxtlar mənə belə gəlir ki, haradasa 3 min manata yaxın mən ayda əmək haqqı alırdım və sizə deyim ki, əmək haqqından tam ailəmi də
Hətta uşaqlarıma da pay qalırdı, dolandırırdım. Yer gəlmişkən, mən nazir vəzifəsinə təyin olunanda rektor idim universitetin. Allah keçənlərinizə rəhmət eləsin. Anam heç razı deyildi. Ay bala, sən nəyinə lazımdır? Nə dolanmamış başın var? Gəl yeməyin, içməyin, mən pişirim, hazırım. Gedib o qalmağalı işə, çətin işə başın, qoşma cinan. Hərdən məsələ mənim haqqımda mənfi yazılar zad yazılanda anam eşidirdi. Atam vəzifədə olmuşdu, bu şeylərə başqa cür baxırdı. Anda anam isə sənə demədim getmə, gördün mü nə oldu? Deyirdim, ana nə olubdur? Yox bala, mən istəmirəm ki, sənin haqqında mənfi şeylər danışsın. Aza da qayıl olmuşuq, çoxa da və heç zaman mən və mənim ailə üzvlərim, evlatlarım soruşa bilərsiniz ki, cəmiyyətdə adi adamların ailə üzvlərindən və evlatlarından heç zaman seçilmir. Heç bir nə iddiasından, nə vəzifəsindən. Bu gündə mənə uzun illər dövlət qulluğunda olduğuma görə hökumətimiz mənə böyük təqaüd verir. La, bu günlərdə mənə məktub gəldi ki, təqaüdüm yenə artıbdır. Haradasa 4500-nə ya 4600 manata qədər mən təqaüd alıram. Eyni zamanda akademiyanın müxbir üzvüyəm, oradan da 1200 manat alıram. 1000 manat da buradan əmək haqqım var. Yəni, aldığımız əmək haqqınla biz ailəmizi yəni normal səviyyədə yola verə bilirik. Qiymət artımını hiss edirsinizmi və hansı istiqamətlər? Həyat yoldaşımla ikimiz bir yerdə yaşayırıq da. Onun da az pensiyası var, mənim də belə. Yəni, bizim dolanışımıza qiymət artımı ciddi təsir eləmir. Mən tam səmimi deyirəm. Mən həmişə bazarlığa özüm eləmişəm. Çörəyimi də özüm almışam, bazarlığa da özüm getmişəm, bugün də gedirəm. Maşınımı da özüm sürürəm. Neçə ki gözüm görür, başım işləyir, ayağım yeriyir, bu işi görəcəm. Sonrası da ya qismət.